Hazırlıydı. Çoktan beri neçə illərdir ki gözləyirdin ki öz balavın toyunu, Xəyal qardaşımızın. Gözəl o balavın, istedadlı balavın toyunu təşkil eləyəsən, canı dildən orada iştirak eləyəsən. Maşallah. Şükürlər olsun Allah'a. Həm də olsun Allah'a. O gün qismət oldu bizə. Mən də Hacının sözünə əlavə edirəm inşallah. Allah xoşbəxt eləsin onu. Oğullu qızlı olsun. Nəsilləri qiyamətə qədər davam eləsin. İmam Zaman ağanın əsgərlərindən Allah qərar versin bunlar inşallah. Və sevindirici haldır ki, Azərbaycanımızın ən qabağda gedən gözəl sənətkarları, gözəl əhl-i beyt məddahları, musiqiçiləri burada iştirak edirlər. Mən deyərdim sənətkarları hələ də bir dənə qısə. Xəyal. İnşallah belə məsləhət olub ki, əvvəldə biz bir yarım saat, neçə dəqiqə lazımdır, ir belə biz ifa eləyək, zikr eləyək inşallah. Sonra da, bəli, sonra da inşallah bizim gözəl qardaşımız, gözəl səsli, gözəl sözlü Seyyid Peyğəmbər evladı Hacı Talih qardaşımızın qrupuna, Azərbaycan qrupuna sözü verəcək. Seyyid Qur'anı xahiş edirik. Ağa. Sizlərdən bir nəfər Seyyid Talih imkan varsa Qur'anı oxuyasın. Qur'anı ağa istəyirik siz oxuyasın. Biz Seyyid Peyğəmbər evladı. Amin, amin. Buyurun. Kur'an'dan başlıyor biz okuyor. Hacı hoşbaxt olsun. Amin. Buradan yaran kalmıyor. Burada her şey yaşanıyor. Hacı Aleyde çok uzağa gitmez çünkü Kur'an'ı okuyan nasıl sen de bir oğluna hayır dua verersin. Çünkü senin dua burada hiç kim verebilmez. Atanın borcu tuto eylesin övlada. Vay o günden ki atanın borcu ola övlada. Bugün atalı borcu yerine yedi. Toy götürmüyor bir gün. أعوذ بالله العظيم من الشيطان الرجيم بسم الله الرحمن الرحيم والليل إذا يغشى والنهار إذا تجلى وما خلق الذكر والأنثى إن سعيكم لشتى فأما من أعطى واتقى وصدق بالحسنى فسنيسره لليسرى فسنيسره لليسرى وأما من بخل واستغنى وكذب بالحسنى فسنيسره للعسرى وما يغني عنه ماله إذا ترندى إِنَّ عَلَيْنَا لَلْهُدَى وَإِنَّ لَنَا لَلْآخِرَةَ وَالْأُولَى
فأنذرتكم نارا تلظى لا يصلاها إلا الأشقى الذي كذب وتولى وسيجنبها الأتقى صدق الله العلي العظيم اللهم صل وسلم وزيد وبارك على رسول الله وآله güzel sevgilimiz hasta.